2016-cı ilin mayında Xəzər Lənkəranın əsas komandası fəaliyyətini dayandırdığıda çox minlik Cənublu Azarkeş ordusu yenidən futbolsuz qaldı. Sanki Xəzər dənizinin suyu çəkilmişdi. Fırtınalar meydanı adlandırılan Lənkəran şəhər stadionu lal sükut içində adına yaraşmayan görkəmə düşmüşdü. Buna kimlər səbəb oldu, onu yazaq həmin şəxslərin vicdanına. Əsas odur ki, Lənkəranda futbola olan böyük sevgini öldürə bilmədilər. 2020-ci ildə Lənkəranın iri yaşayış məntəqələrindən olan Mamustada futbol komandası yaradıldı. Kənd komandası kimi yaradılan Mamusta FK tezliklə böyüyərək bütün Lənkəranın komandasına çevrildi. 2020-ci ildə Lənkəranda Polad Həşimovun xatirəsinə təşkil edilən Polad Kuboku rayonun futbol üçün darıxan azarkeşlərini, futbolçularını bir araya gətirdi. Mamusta FK'nın Xan Lənkəranına çevrilməsinə isə böyük təkan verdi. Əvvəlcə kənddə yaranmış bir komandanın əsas məqsədi elə Həvəskarlar Liqasına çıxıb iştirak eləmək idi. Bu həvəslə başlanılıb və bundan daha da genişlənib, tək kəndin adını yox, Lənkəranın öz adını daşınmağı daha məqsədə uyğun olduğunu hesablanılıb və bu baxımdan da adı Xan Lənkəran olaraq qeydiyyatdan keçirilib. Mamusta FK, indiki Xan Lənkəran azarkeşin futbolsuzluq həsrətindən yaranıb desək, yanılmarıq. Klubun prezidenti, Rusiyada yaşayan Mamustalı iş adamı Pərviz Hüseynov özü uşaqlıqdan Xəzər Lənkəranın çılğın azarkeşi olub. Komandanın fəaliyyətini dayandırması bütün Lənkəranlı azarkeşlər kimi ona da pis təsiri və biznesini genişləndirən kimi ilk fikri böyük futbolu Lənkərana qaytarmaq olub. Azarkeşin istəyilə Xəzərin ənənəvi forma rəngi olan ağ-yaşıl artıq Xan Lənkəranın da geyimini bəzəyir. Klubun Xəzər Lənkəran adı altında çıxış etməsi də müzakirə mövzusudur, amma bunun üçün müəyyən prosedurlar, tələblər olduğundan adın dəyişdirilməsi hələ ki aktual deyil. Komandanın öz geyimini dəyişib, ağ yaşıla keçməsini və Xəzər Lənkəran olması üçün yəni arzular var. Çünki azarkeşlərin arzuları nəzərə alındı, müraciət olundu, sosial şəbəkə vasitəsilə azarkeşlər istəyirdi, klub rəhbərliyi də azarkeşlərin istədiyini nəzərə alıb ağ yaşıl formaya keçildi. Adın dəyişilməsi o gələcəyin işidir. Arada prosedurlar var, bunu hamı bilir. O prosedurlar yerini tutandan sonra inşallah o vaxt bu indidən sabah üçün dəqiq bir söz demək məncə biraz tezdir. Fevralda Xan Lənkəranın prezidenti Pərviz Hüseynov İstanbulda Mübariz Məsimovla görüşdü. Futbolu və vətənini çox sevən Məsimov Lənkəran futbol naminə müəyyən jestlər etdi. Xəzərin rəmzi sayılan rənglərdən və Lənkəran mərkəzi stadionundan Xan Lənkəranın istifadəsinə razılıq verdi. Həm Xəzər Lənkəran stadionu, həm də Lənkəran Olimpiya kompleksi Xan Lənkəran futbol klubunun belə deyim də istifadəsindədir. Lənkəran Olimpiya kompleksində də komanda ortada yəni şərait yaradılıb komanda üçün. Gələn uşaq komandanın olan heyətində olan oyunçular var ki, hansı ki artıq orada elə qalırlar. Yəni kompleksdən tam istifadə hüququna malik bu oyunçu gündə. Həvəskar komandanın əsasında yaradılan Xan Lənkəran sürətlə peşəkar kluba çevrilməkdədir. Ad, logo, forma, stadion, baza, uşaq futbolu, idarəçilik strukturu. Türkiyəli mütəxəssis İbrahim Uzuncanın baş məşqçi postuna gətirilməsi, ardınca yanvarda hətta Premier Liqa klubları keşlərinin səbayının gedə bilmədiyi Antalya'da təlim məşq toplanışı keçməsi Xan Lənkəranın iddiasından xəbər verir. Türkiyədə Antalya'da yaptığımız kampın bütün meyvelerini yavaş yavaş takımda görməyə başlıyoruz. İnşallah bu takım daha güzel yerlere gelecek ve daha güzel yerlere layık olduğuna inandığım bir takım Lənkəran takımı. Komandanın heyəti təcrübə ilə gəncliyinin vəhdətindən qurulub. Vaxtı ilə Xəzər Lənkəranda forma geymiş Orxan Sadıqlı, Kamran Abdullazadə, Kazım Kazımlı, Mahsun Qəmbərli, Elşən Rızazadə, İlyas Səfərzadə və Elvin Mirzəyev kimi oyunçular heyətin əsasını təşkil edir. Həmçinin Premier Liqa təcrübəsinə malik Bəxtiyar Soltanov və Royal Nəcəfov da Xan Lənkəranın aparıcı oyunçularıdır. Bir qayda var ki, təcrübə həmişə hər bir şey üstələyir. Yəni onların təcrübəsi, oyuna baxışı, lazım olan bir anda atdıqları addım, meydançada verdikləri bir tapşırıqlar olur oyunun gedişatında. İndi bilirsiniz, oyunun gedişatında nəsə bir ani olaraq qərarlar vermək lazımdır. Onlar onu verməkdə öz təcrübələrlə həm belə deyim də komandada gənc uşaq oyunçular da var. Onlar üçün də bir örnəkdir o. Xan Lənkəranın 11 və 13 yaşlarından ibarət iki komandası aşağı yaş qrupları üzrə Azərbaycan çempionatında uğurla çıxış edir. Yeni mövsümdən isə 15 və 17 yaşlarından ibarət komandalarda fəaliyyətə başlayacaq. Məsələ təkcə futbolla bitmir, uşaq futbolu həm də sağlam gələcək üçün zəmin yaradır. Rəhbərlik bugünkü gündə bu işə başlayanda yəni qısa bir vaxtı fikirləşməyib.
ki bugünkü gündə qısa bir addım, böyük bir addım atmaq üçün fikirləşilib. Əsas məqsədlərdən 2-3 məqsəd varsa, biri də ondur ki, yeni nəsil sağlam böyüsün, pis vərdişlərdən, xoşa gəlməyən mövzulardan uzaq olsunlar, idmanla məşğul olsunlar, sağlam böyüsünlər. Onların sağlam böyüməyi bugünkü gündə vacibdir, çünki bugünkü günün sağlam bir gənci gələcəkdə əsgəridir. Yəni, Pərz müəllim xaricdə yaşayır, öz qazancını bugünkü gündə kluba yatırım edir. Yəni, bu özü atılan bir addımdır ki, ətrafda da bəlkə indi kim baxırlar, görürlər və bunun davamı olmağı bəlkə də bir müsbət bir addımın təkrarlanmasından gəlib çıxacaq. Kimsə ikinci, üçüncü, dördüncü, beşinci bir şəxslər çıxacaq ki, yəni regionda, öz rayonunda, öz yaşadığı bir əhatədə nərənsə bir idmanın bir növü, vacib deyil futbola. Başqa bir idman növünün üçün, inkişafı üçün müəyyən bir addımlar atacaq. Hazırda region liqasında uğurla çıxış edən Xan Lənkəran playoff mərhələsində 8-1 finaldadır. Qarşısında çempionluq məqsədi qoyan komanda 8-1-in ilk maçında Qusarın Şirvanovka komandasına 3-0 hesabla qalib gəlib, aprelin 3-dəki cavab maçı üçün böyük üstünlük qazanıb. Amma komandanın hədəfləri artıq region liqası səviyyəsini də aşır. Yeni mövsümdə məqsəd 1-ci divizyonda çıxış etməkdir. Arzu var idi ki, komanda böyüsün, inkişaf eləsin. Yəni bu istək var idi. Və bu istəyin həyata keçirilməsi üçün də həmin gündən elə addımlar atılıb. Və bugünkü gündə də indi üzdə görsən məsə də addımlar atılmaqda davam edir. Yəni bu yolda addımlar atılır. İnşallah qaydalara uyğun hərəkətlər olunacaq, addımlar atılacaq. İstədiyimiz hədəfimiz həqiqətən də böyükdür. Yəni bu yolda nə addım atmaq lazımdırsa onun üçün çalışırıq biz bugünkü gündə. Yəni bugünkü gündə bizim divizyonda iştirak eləməyimiz üçün hər hansı bir səbəb olsun ki, biz ora yox cavabı deyə biz tərəfdən belənsən bir şey bugünkü gündə yoxdur. Xəzər Lənkəranda olduğu kimi Xan Lənkəranın da əsas gücü silahı azarkeşlərdir. Cənubun çılğın fanatları hətta yoldaşlıq oyunlarında belə komandalarına inanılmaz dəstək verir. Komandaya dəstək olmaq üçün region liqasındakı ev oyunlarına bilet satılmasını da elə Lənkəranlı fanatlar özləri istəyib. Azarkeş kütləsinin qarşısında heç nə baş verir. Çox sağ olsunlar. Sağ olsunlar. Nə qədər danışsa, azarkeş baxımından yenə də azdır. Çünki azarkeş necədir, nə vəziyyətdədir, yəni göz qabağındadır. Biz onun sözlə danışmağımız bitməyəcək. O fırtınalar meydanında təzədən fırtınaların olması üçün çalışırıq, istəyirik olsun. Elə həmin azarkeşə fırtınalar meydanına görə Lənkəranın futbolunun qayıtmasını arzulayan yetərincə Neftçi, Qarabağ, Qəbələ fanatı da var. Başqa klubun azarkeşləri, fan klublar, öz istəyini yazırlar ki, gözləyirik, istəyirik gəlsin, Lənkərana futbol qayıtsın və həmin o gərginlik, oyun gərginliyindən, o rəqabətin artmasını gözləyirik, səbirsizliklə gözləyirik. Beləliklə, Lənkəranda yeni futbol ehtirası alovlanır. Region Liqası, yeni mövsümdə 1-ci divizyon, sonra da Premier Liqa. Fərq etməz, komandanın adı Xəzər Yaxandır, əsas odur ki, Lənkərandır. Hər ikisi dəyərdir. Xəzər Lənkəranın coğrafiyası, Xan isə bu torpağın tarixidir. Dəyərləri isə yaşatmaq lazımdır. İlkin Fikrətoğlu, xüsusi olaraq Sport Info saytı üçün.